Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalanda belə bir iki mərtəbəli, dörd otaqlı həyət evi çəkib təqdim edirəm. Hal-hazırda evimizin çöldən görünüşünü çəkirəm, belə bir görünüşü var. İki mərtəbəli, dörd otaqlıdır, kupçalıdır, tam təmir olunub, qaz su işıq çəkilib. Yaşayışa tam hazır vəziyyətdədir. Bura evimizin həyətidir. Belə bir həyəti var. Evimiz ümumi softdan iş olunur. Evin çöldən ümumi görünüşünü bir daha çəkib göstərirəm sizə, belə bir görünüşü var. Ev kürsülü evdir, yerdən 5 taş hündürlüyündə iş olunur. Həyətin bir daha çəkib göstərirəm sizə. Daxil oluruq evimizə. Bura evimizin dəhlizidir. Dəhlizdən sağda yerləşir evimizin qonaq otağı. Belə bir geniş qonaq otağı var. Bu otaqlarda komik xətti çəkilir. Gözəl zövqlə təmir olunub. Burada isə yerləşir evimizin mətbəxi. Mətbəx də qədərincə genişdir, işıqlıdır. Deməli, birinci mərtəbədə yerləşir bir mətbəx, bir qonaq otağı, bir sanitar boşluğu. Burası evimizin sanitar boşluğu. İkinci mərtəbədə isə yerləşir evimizin üç otağı, bir sanitar boşluğu yerləşir. İndi qalxırıq ikinci mərtəbə, ikinci mərtəbəni tanış edirəm sizləri. Nəzərinizə çatdırım ki, bir ilə ikinin arası monolit betondur. İndi gördüyünüz bu pol monolitdir, betondur. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. Burada yerləşir evimizin otaqlarından biri. Burada belə bir eyvan da var. Burada yerləşir evimizin ikinci mərtəbəsi olan evimizin sanitar qovşağı. Bu isə ikinci mərtəbəli evimizin ikinci otağıdır. Burada isə yerləşir evimizin ikinci mərtəbəli üçüncü otağı. Ümumilikdə dörd otaqlı tam təmirli kupçalı. Qiymət 82 min manatdır, real müştəriyə indirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmaq unutmayın. Sağ olun, var olun.